Rusiya Ermənistan xiyarından imtina edə bilər. Yox, təəccüblənməyə tələsməyin. Söhbət Paşinyandan getmir. Deyirlər, bu ölkədən Rus bazarına gətirilən pomidor və xiyarlar sanitar standartlara cavab vermir. Siyasi münasibətlərdə olduğu kimi, bu ölkədə Azərbaycanın pomidoru və ələlxüsus xiyarı daha populyardır. Ermənistandan fərqli olaraq biz demirik ki, xiyardır, istəsən də, istəməsən də budur. Biz məhsulumuzu böyük zövqlə paketləyib Rus babulyasını elə təqdim edirik ki, cavanlığında olduğu kimi yenə də bizi sevir. Xülasə, bu məsələnin Ermənistanda hakimiyyət dəyişikliyindən sonra baş verməsi nəyinsə baş verməsi kimi dəyərləndirilir. Amma yaddan çıxardırıq ki, bu ölkənin münasibətləri tamam başqa mətləblərin üzərində qurulub və dünyanın heç bir xiyarı bu ilişkini poza bilməz. Ta o vaxtacan ki, Rusiya öz forpostundan bezəcək. Paşinyan meydana, eyni zamanda İrəvan meydanlarına çıxanda elə bizim mediamızda da belə bir fikir səsləndi ki, Ermənistan Rusiyanın əlindən çıxır. Əslində buna Rusiyanın hadisələri çox sakit şəkildə izləməsi daha çox səbəb olmuşdu. Ancaq hadisələrin sonrakı gedişində Paşinyanın yeri gəldi, gəlmədi. Bizim Rusiya ilə bağlı siyasətimiz dəyişməyəcək. Rusiya bizim ən yaxın müttəfiqimizdir kimi bəyanatları Ermənistanda bundan sonra da Moskva vaxtının hökm sürəcəyinə ciddi bir mesaj idi. Sonra da məlum olacaqdı ki, Serj də istefasının son dəqiqəsinə kimi Moskvanın ətəyinə yapışıbmış. Yəni gələnin də, gedənin də yolu Rusiyadan keçir. Yer gəlmişkən, Gürcüstan beynəlxalq tərəfdaşlarının yardımı ilə Rusiya ilə dialoqu yeniləmək niyyətindədir. Bunu Gürcü Arzusu Partiyasının qurultayında çıxışı zamanı partiyanın yeni sədri Bidzina İvanışvili deyib. Biz Rusiya ilə münasibətlərdə qismən deeskalasiyanı bacardıq. Ümid edirəm ki, beynəlxalq tərəfdaşlarımız vasitəsilə dialoq rejiminə keçməyimiz mümkün olacaq. Bunu güya NATO-ya inteqrasiya edən və güya Abxaziya və Osetiyaya görə Moskvadan qəlbi sinmiş bir ölkənin de facto birinci şəxsi deyir. Deməli, Rusiya heç də Gürcüstan və Ermənistanı kiməsə bağışlamaq niyyətində deyil. Sadəcə rəsmi Moskvanın oyun qaydaları dəyişir. Ona indiki halda növbəti Suriya bataqlığı lazım deyil və ya Rusiya fərdləri yox, ölkələri qərbin içinə salmaqla uzaq mənzilli hədəfinə ümid edir. Paşinyanın da bu baxımdan qərbin adamı kimi təqdim edilməsi bu qaydaların tərkib hissəsi kimi qiymətləndirilə bilər. Gürcüstan hakimiyyətini kölgədən idarə edən İvanışvilinin açıq şəkildə siyasətə qayıdacağı gözlənilirdi. Çünki ortada hündür, sərv boylu, siyasi şəkli və bütün kartları çoxdan açılmış qərbli gürcülü Saakashvili kimi anti-rus əhvalına köklənmiş biri var. Bidzinanın payızda keçiriləcək seçkilərə görə Saakashvilinin aktivləşməsindən narahat olaraq geri qayıdacağı bu baxımdan başa düşüləndi və bu xüsusda Rusiya faktoru qətiyyən unudulmamalıdır. Yeri gəlmişkən, Rusiya bazarında zira pomidorunun 1 kiloqramının qiyməti bizim pulla 30 manatdan çoxdur. Xiyarımızdakı öz yerində.